Elektrik stansiyasını cibimizdə daşıya bilərikmi? Hollandiyada bir şirkət səhranın ortasında belə elektrik enerjisi hazırlayan kiçik həcmli paneli istehsal edib. Vaka Vaka şirkətinin fizika üzrə Nobel mükafatı alan ixtira əsasında ərsiyəyə gətirdiyi xüsusi bateriya dünyanın istənilən bölgəsində insanların köməyinə çata bilər. Elektrik lampası veya kerosindən daha ucuz başa gələn bu bateriya kifayət qədər parlaq ışığı ilə insanların ehtiyacını qarşılayır. Üstəgəl bununla həm də telefonlarımızı, hətta tablet kompüterlərimizi enerji ilə təmin edə bilərik. Bəs bateriya bu qədər gücü hardan alır? Şirkətin prezidenti Kamil Van Gestel deyir ki, bunun üçün bateriyanı gündüz günün altında qoymaq kifayətdir. Günəşdən enerji toplayan cihaz bundan sonra 16 saat dayanmadan öz enerjisini başqa cihazlarla paylaşa bilir. Mütəxəssislər bildirir ki, yeni ixtira dünya miqyasında yoxsulluqdan əziyyət çəkən 1,2 milyard insanın həyatında mühüm rol oynaya bilər. Məsələn, qaranlıq düşəndən sonra Haiti, Ruanda və ya Suriyanın qaçqın düşərgələrində uşaqlar oxumaq üçün şamdan və ya kerosin lampasından istifadə edirlər. Təsadüfi deyil ki, gündəlik gəliri 2 dollar olan insanlar üçün nəzərdə tutulmuş günəş bateriyası dünya miqyasında böyük maraq oyadıb. Hətta son 24 ayda şirkət 300 minə yaxın cihazı Suriya, Haiti, Ruanda, İndoneziya və Filippin adaları kimi ölkələrə göndərib.